Türkiye'nin Medeniyet ve Turizm Nazirliği zelzele zamanı dağıntılar altında kalan değerli tarihi abidelerin aktarışlarını devam ettirir. Hatay'daki Kafkas Üniversitesi'nin Edebiyat Fakültesinin desteğiyle 9 üniversiteden 16 profesör ve 21 talebe araştırmalara cəlb olunub. Neticede bugüne kimi 21 kitabe, 13 ikona, 185 dini kitap, ayinlerde istifade olunan simvolik məna daşıyan 18 eşya, 7 el yazması olan müqəddəs kitabda daxil olmaqla 300'e yaxın tarixi mahiyyəti böyük olan sənət nümunələri dağıntılar altından xilas edilib. Aşkarlanan əsərlər müvəqqəti olaraq xüsusi depolarda saxlanılır. Təəssüf ki, zəlzələ zamanı 180'e yaxın tarixi sənət əsəri tamamilə məhv olub. Qeyd edək ki, artıq 63 tarixi abidədə axtarışlar yekunlaşıb. Hatayın əvvəlki görkəminə qayıtması üçün əlindən gələn edən mütəxəssislər, hər bir əsərin onlar üçün nə qədər qiymətli və gələcək nəsillər üçün dəyərli olduğunu vurğulayırlar. Vüsalə Məmmədzadə, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.